Belki de artık ilk olacak ki, mən YouTube kanalına video atmıram. Salam uşaqlar, salam əziz, dəyərli izləyicilər və tələbələrimə də salam göndərirəm buradan. Əslinə qalsa, bu videonu onlara görə atıram. Arxa fonda görürsünüz, qatılmaqda qabiliyyət imtihanına düşən büstlərdən biridir. Və mən bunu işdən götürmüşəm. Çox ağır və böyük büstür. Bu şəkildədir qurulması. Bunun qurulmasını çəkməmişəm. Çünki bugünləri sizə iştiriklənməsini göstərəcəm, əziz uşaqlar. Qatılmaq da qurulub və bunu sizlərə birlikdə iştirikləyəcəyim. Uşaqlar, karandaşlar önəmlidir, mütləq. Karandaşın yontulması da önəmlidir, mütləq. Əlbəttə ki, biz onu rizakla yonturuq və xəmir pozanımız var. İstifadə edəcəyim karandaşlar isə Faber-Castell-dir və bir də adi belə karandaşları istifadə edirəm, nömrəli. Və keçib alaq videomuza. Ümid edirəm ki, videonu bəyənərsiniz. İstəyirəm sizə belə bu formada da çəkim. Bura biraz ştırıq atmışam, amma ki, heç eybi yoxdur. Yəni, tamamilə təmizdir. Sadəcə köməkçi xətlər var, görürsünüz. İndi isə bunu sizinlə birlikdə ştırıqlayacağım. Bəli uşaqlar, şəkli çəkmişəm, burada hazırı var, görürsünüz. Sadəcə olaraq mən bunu çəkdim, saxladım ki, çünki canlı naturanın yerini dəyişirəm və burada indi sizinlə keçəcək ştirixlənməsinə. Ştirixlərdə fikir verin, sərt ştirixlər olmamalıdır və incə ştirixlər atmalıyıq. İlk öncə açıq və getdikcə əlbəttə ki, bunlar da tündləşəcək. Asta-asta səbirlə, təmkinlə ştirix atmağa davam edirik. İncə ştirixlər gedir və formaya görə də dəyişilir. Göz altlarını avalmışdırıq və çəpəki ştirixdən istifadə edə bilərik. İndi başlayaq bu hissədən, çünki bu yanağa ştirix atmaq çox uşağa çətinlik yaradır. Bu, biraz ağırlıq yaradır. Bu, karandaş uzadıcıdır. Bu şəkildə göstərim. Çox uşağa çətin gəlir, amma elə də çətin bir şey deyil. Yanağa ştirix atmaq. Çalışdığımız qədər incə və sıx atmalıyıq ştirixləri ki, daha təbii görüntü yaransın. Düzünə ştirixdən, çəpəki ştirixdən, aval ştirixdən hər birindən istifadə edə bilərsiniz uşaqlar. Amma əlbəttə ki, bütün ştirixlər bir-birini tamamlamalıdır. Diqqətli olun, tələsməyin, səhv etməyin. Yenə deyirəm, ilk öncə açıq ştirixlərdən, sonra isə getdikcə tüm ştirixlərdən istifadə edə bilərsiniz. Və bu şəkildə də mən davam edirəm. Məsələn, yaxınlaşdırdım sizlər üçün. Fikir verirsinizsə, bilmirəm, görürsünüzsə, bu hissə tünddür. Daha sonra bu hissələr çəpəki şəkildə ştirixlənir. Tünd olan hissə bu hissədir. Qaş altında da eyni ilə ştirixlər var. Bu hissə tünd ştirixdir. Daha sonra gözün içində də ştirixlənmə var. Çox yüngül ilk öncə ştirix atırıq. Daha sonra isə onun burada tünd hissəsini önə çıxaracağım. Çəpəki və aval ştirix atmaqla çox incə tələsmədən mən sizə göstərmək üçün tez-tez ştirix atıram ki, baxasınız. Bu hissənin ştirixi göz altı. İlk hissədə gördüyünüz çəpəki idi. Amma ikincidə isə aval ştirixlərdən
istifadə edirəm. Deməli uşaqlar, mən burada sizə göstərmək istəyirəm nəyi? Burundakı ştrixi. Burunda baxın, netləşdirsin. Aha. Deməli bu şəkildə ştrix atmışam. Daha sonra bunu tamamlamaq üçün yuxarıya doğru beləsinə ştrix atmışam bu şəkildə. Daha sonra isə bu şəkildə ştrix atmışam. Yəni burada sizə demək istəyirəm, əgər biz belə ştrix atırıqsa bu burada bu şəkildə gedir. İkinci ştrix ona qoşaraq digər şəkildə avalı ştrix atırıq və bu beləliklə yuxarıya və digər ştrixə qarışmış şəkildə olur ki, yəni bu şəkildə ştrixləri görürsüz. Hamısında hara tünddür, hara açıqdır. Uzaqlaşdırım burada bir dənə. Deməli atırıq bu şəkildə. Davam edir bu şəkildə. İncə ştirıq ilk öncə yenə deyirəm. Çox açıq tonda ştirıq atırıq. İncə. Deməli, çox azca bu hissəni tündləşdirəcəm. Uşaqlar, keçirik dodaq ştrixlənməsinə. Dodaq ştrixlənməsində çəpəki və düzünü ştrixlərdən istifadə edə bilərsiniz. Dodağa fikir veririk, hara tünddür, hara açıqdır. Mütləq fikir verilir. Alt qisim çox azca tünddür və avalı ştrixdən istifadə edirik bu şəkildə. Bu hissə tünddür və tonlama gəldikcə açılır. Tonlama gəldikcə açılır. Dodağın bu hissəsi sırf açıqdır. Yəni onu əlimdə gördüyünüz isə pozan qələmdir. Əlbəttə ki, tələbələrim zaten bilirlər. Və sizlərin də bilməyi yaxşıdır. Orta hissəni biraz açacağım. Çünki burada işıq var. Sadəcə üstdə azca ştırıq var. Üst hissədə, dodağın üst hissəsində orta açıqdır. Həmişə elə şeylərə fikir verin. Tünd, açıq, işıq. Yəni incə, incəliklərə. İncə detaylara nə qədər çox fikir versəz, bir o qədər ştrixlənməniz canlı və təbii görsənəcək. Bizə nə lazımdır uşaqlar? Canlı görsənməyi. Buna görə də 6 saat vaxtınız olur imtihanda. Tələsmədən, asta-asta ştrixlərinizi atın, geçsin. İncə-incə. Burada. Dodağın sadəcə bu hissəsində ştrix var. Yenə də çəpəki. Və düzünü ştrixlərdən bu hissələrdə istifadə edirik. Görürsünüz, yaxınlaşdırım. Çox incə-incə atılmalıdır ştrixlər. Çox incə şəkildə getməlidir.
Zaten bu ise tünttür ve burada azca çok azca kölge düşür. Deməli dodağını şıdırıq nə belə saxlayırıq və keçirik yanağa şıdırıq atmağa. Burada fikir versəz yanaqda həm düz, həm çəpəki, həm aval şıdırıqlar var. Və yenə deyirəm, tünddən açığa doğru şıdırıqlar bir-birini tamamlamalıdır fikir verirsinizsə. Bacardığımız qədər açıq eləyirik. Çünki açığı tündləşdirmək olur, amma tündü açmaq olmur, əziz uşaqlar. Burada hər cürə iştirik forması görə bilərsiniz. Amma o qədər incə atmışam ki, yəni siz onları yaxından baxanda, yaxından baxanda ayırt edə bilərsiniz, görürsünüz. Yaxından fikir verin. Yalnızca yaxından siz onları görə bilərsiniz. Bu hissə tünddür. Bu hissəni ilk öncə önə çıxartmalıyam. Atıram. Deməli uşaqlar, burada ştirixlərin formasını aydın şəkildə görürsünüz. Mən köməkçi xətləri silməmişəm, amma yəni belə görüntülər olmamalıdır imtihanda. Ona diqqət edin, mənim yadımdan çıxdı. Burada ştirix növlərini görürsünüz. Uşaqlar, yenə deyirəm sizə, ən birinci açıq tonda ştirix atırıq. Ştirix arası məsafələr sıx olmalıdır. Baxın, atıram sizin üçün. Sıx olmalıdır. Rəngləmək olmaz, sürtmək olmaz. Ancaq və ancaq ştirix atılmalıdır. Mütləq incə, sıx şəkildə, açıq tonda. Getdikcə asta-asta, asta-asta tündləşdiririk. Birdən-birə tünd ştirix atmaq olmaz. Bunu yadınızda saxlayın. Sizə belə bir qələm pozan da göstərəcəm. İncə yerləri silmək üçün uşaqlar mütləq bizə lazımdır və əlbəttə ki, xəmir pozan mütləqdir. Xəmir pozan da lazımdır. İndi mən şəklə qoyacağım. Bugünləri ikinci günümüzdür. Mən bir günə bu ştırıxı attım. İndi isə bu günləri bunu bitirmək istəyirəm sizinlə bərabər. İndi burada bu hissəni işləmişəm. Yarım çıxdır, tamamlamamışam. Qulağı da azca ştırıxlədim. Qulağın ştırıxlərini yaxınlaşdırım, göstərim sizə. Həm çəpəki şəkildə, həm aval, həm burada yenidən çəpəki. Bu şəkildə çəpəki ştirixlər atmışam. Saç detayı çox detallıdır. Əlimin halı. Əlimizin altına A4 kağız qoyuruq ki, tonlar bir-birinə qarışmasın. Yəni, diqqət edirik, fikir veririk. Sırf bu hissədə sınıqları da verməyə çalışdım. Bu şəkildə. Sadəcə olaraq saç hissəsi çox detaylıdır. Saçı detaylı işləyirik. Burada fikir verirsiniz. Necə? Formasına görə ştirix atırıq uşaqlar. İndi buradan məsələn qulağın dibindən belə saç gəlir. Bu şəkildə gedir bu tərəfə. Və burada ştirixlər var. Bu şəkildə əziklər var. Burada da var, hətta deyə bilərəm. Bu hissə çox tünddür, tünd ştirix atırıq.
Tünd, açıq, işıq. Mən karandaş dəyişdirmədim uşaqlar. Açıq tonunda, tünd tonunda eyni karandaşla verdim. Amma ki, siz dəyişə bilərsiniz. Mən dəyişmədim. Eyni karandaşdan istifadə eləyərək zaten o ştrixləri, o tonlamanı hamısını detaylı şəkildə işlədim. Bundan da istifadə edə bilərsiniz. Sırf incə hissələri vermək üçün. Burada məsələn çox qat var. Gözümə çox qat-qat görsəniz. Onu biraz silim. Yəni belə daha yaxşıdır məncə. Əvvəl belə bir pozan yox idi o vaxtı, amma İndi belə bir pozanlardan istifadə edərək attığınız ştrixlərə ən çox da saçda həmin o saçın effektini bu pozandan verə bilərsiniz. İmtihana da aparın uşaqlar. Əvvəl baxırdılar, son 2 ildə baxmırlar belə şeylərə. Yəni, məndən sizə məsləhət, əgər imkan olsa, imtahana salarsız, istifadə edərsiz. Çünki həqiqətən yaxşıdır. Elektronik formada da var, belə formada da var. İndi mən bu saçları necə bitirim deyə düşünürəm. Böyük ehtimal bitirməyəcəm. Çünki yarısını işləmişəm, yarısı qalıb, amma ştrixlərim yayılıb. Bu yayılma olmamalıdır. Əlinizin altını çalışın, vərək qoyun ki, yayma olmasın. Çalışın, ştrixləriniz yayılmasın. Uşaqlar, saçı da yarısını işlədim. Həmin qələm pozan ilə işıq yerlərini verdim ki, o saç effektini ala bilək. Son dəfə istəyirəm ki, aşağıdan yuxarı sizin üçün belə bu şəkildə ştrixləri də göstərim. Yuxarı hissəsini tamamlamadım. Yalnızca belə bu şəkildə. Əgər belə videoların gəlməsini istəyirsinizsə, videomuzu bəyənməyi unutmayın. İnşallah ki, irəliyən zamanlarda digər büstləri də sizin üçün çəkəcəm. Sağ olun.